Əssalamu aleykum dəyərli müştərilərimiz. Gördüyünüz bu yağlar kətan toxumunu və ya zəyərəyin soyuq sula sıxılmış yağıdır. Kətan yağı omega 3, omega 6 yağları ilə zəngindir. Hətta kətan yağının tərkibində olan omega 3-ün miqdarı balıq yağında olan omega 3-ün miqdarından 2 dəfə çoxdur. Kətan yağının tərkibi kalsium, sink və kaliumla çox zəngindir. Kətan yağı həzm sisteminin və qaraciyərin funksiyasının yaxşılaşmasına səbəb olur. Kətan yağından istifadə etmək bağırsaq və döş xərsənginin əmələ gəlməsinin qarşısını alır. Davamlı olaraq uşaqlara kətan yağı vermək onların sağlam böyüməsinə səbəb olur. Diyetoloqlar arıqlamaq istəyənlərə kətan yağından istifadə etməyi məsləhət bilirlər. Davamlı olaraq kətan yağı içmək kişilərdə cinsi zəifliyin aradan qalxmasına səbəb olur. Tərkibindəki omega yağları sayəsində kətan yağı orqanizmdə maddələr mübadiləsini yaxşılaşdırır, qanda xolesterinin miqdarını azaldır, damarların elastikliyini artırır, ürək xəstəliklərinin əmələ gəlməsinin qarşısını alır. Həmçinin kətan yağından istifadə etmək bağırsaqdakı iltihabı və qəbizliyi aradan qaldırır və digər faydaları var yağımızın. Sifariş vermək üçün 055 805 68 64 nömrəsinə yazın və ya zəng edin.